Aziz Nesin. Ah biz eşşəklər. Bu hekayə yurdumuzda mətbuat və söz azadlığının yalnız kağız üzərində bir suvenir kimi qoyulduğu, ziallarımızın susdurulduğu bu günlərdə xalqı bu vəziyyətə gətirənlərə və həqiqəti ancaq çətinə düşəndə deməyə çalışan, lakin artıq danışmağa da imkan olmayan qara ziallara həjv kimi yazılmışdır. Biz eşşək milləti də qədim zamanlarda siz insan milləti kimi danışırmışıq. Bizim də özümüzə xas bir dilimiz var imiş. Danışığımız mahnı kimi gözəl və həzin imiş. Qulağa çox xoş gəlirmiş. Necə də gözəl danışıb mahnılar oxuyarmışıq. Biz eşşək milləti əvvəllər indiki kimi anqırmamışıq. Sonradan belə olub. Bilirsiniz ki, indi bütün istəklərimizi hisslərimizi, kədərimizi, sevincimizi, fikirlərimizi bir-birimizə və siz insan ağalarımıza anqıraraq başa salmağa çalışırıq. Anqırmaq nədir? A i a i arxar xaya bir qalın, bir incə ağızdan iki hecalı səs çıxarmaq. Anqırmaq bax budur. Bizim o zəngin dilimiz indi bu iki hecalı tək sözə qaldı. Bir varlıq bütün hislərini tək sözlə necə izah edə bilər? Necə olub ki, o vağlı dil bir ölüc ilə çevrilib. Sonra biz eşəklər anqırmağa başlamışıq. Heç maraqlı gəlirmi? Əgər gəlirsə, danışım. Qısacası, bizim dilimiz tutulub, lal olmuşuq. Qorxunc bir hadisə ilə ağlımız başımızdan gedib, dilimiz susanda da eşək dilini bütünlüklə unutmuşuq. O gündən sonra yalnız anqıraraq İki uzun heca ilə hisslərimizi başa salmağa çalışırıq. Biz eşşəklərin dilinin tutulması çox köhnə bir hadisədir. Keçmiş zamanlarda bir qoca eşşək var imiş. Bir gün bu keçmiş nəsillərdən olan eşşək yaşlılıqlarda tək başına otlayırmış. Həm otlayırmış, həm də eşşəkcə mahnılar oxuyurmuş. Bir ara burnuna bir qoxu gəlib, amma heç də xoş deyilmiş. Bu eşşək burnunu yuxarı qaldıraraq havanı ağır ağır içinə çəkib havadan kəskin canavar yiy gəlmiş qoca eşşək yox hey canavar olmaz bu deyərək otlamağa davam edib canavarın qoxusu getdikcə daha da kəskinləşmiş canavarın yaxınlaşması ölümün gəlişi demək idi bu eşşək isə canavar deyil deyə deyə özünü aldadırmış eşşək həm qorxurmuş həm də əhəmiyyət vermirmiş kimi görünmək istəyilmiş canavar bura haradan gələcək məni haradan tapacaq deyə özünə təskinlik verilmiş beləcə özünü aldadı-aldada yeməyə davam edərkən canavarın səsinə eşidib könlü canavarın səsinə eşitməyə razı olmadığından "yox bu səs canavar səsi deyil mənə elə gəlir" deyib otlamağa davam edib Digər tərəfdən də ürəyinə qorxu düşdüyünə görə gözü ətrafda imiş. Bir də görür ki, qarşıdakı dağın başında duman, kən arasında bir canavar dayanıb. Yox, bu canavar deyil. Nə isə başqa bir şeydir. Mənə elə gəlir ki, xəyal görürəm. Bəli, bəli xəyaldır, deyə yenə otlamağa davam edib. Öz-özünə deyib: "Yəqin kolların kölgəsini canavar kimi görmüşəm." Yoxsa qurdum, burada nə işi var? Beləliklə canavar buna yavaş-yavaş yaxınlaşıb 50 metr məsafə qalana qədər eyni sözləri təkrarlayırmış. Bu qarışımda gördüyüm canavar deyil inşallah. Niyə olsun ki? Bəlkə dəvədir, bəlkə fildir, bəlkə başqa bir şeydir, bəlkə də heç bir şeydir. Mən də hər şeyi canavar kimi görürəm. Canavar isə gülə-gülə yaxınlaşıb, yaxınlaşıb aralarında bir neçə addım məsafə qalanda eşşək. Bilirəm bu canavar deyil. Bəli, deyil. Amma mən yenə də buradan bir az uzağa getsəm pis olmaz deyə buradan uzaqlaşıb geri çevrilib baxanda qurdun ağzının suyunun axdığını görüb qoca eşşək yalvarmağa başlayıb. Ey ulu tanrı, bu gələn canavar olsa belə nə olar olmazsın? Yox ey, mümkün deyil. Bu canavar deyil ki, belə danışa-danışa addımlarını yeynlədib. Canavar da eyni ilə birdən bizim bu eşşək qaçmağa başlayıb. Canavar da arxasınca. Eşşək: "Ah, mən necə də axmaqam. kül pişiyini canavar bilib qaçıram. Yox, bu canavar deyil." deyə var gücü ilə qaçmaq istəyəndə üzünü çevirib canavarın işıldayan gözlərini görüb, at kimi qaçmağa başlayıb. Birə geriyə baxanda görüb ki, qurdun ona çatmağına bir şey qalmayıb. Artıq addım atmağa gücü qalmayan eşşək qurdun sərt baxışları altında donub qalıb. Onu görməyə üçündə gözlərini yumub. Yavaşca da canavar deyil, rahat ol. Niyə canavar olsun ki deyə özünə təsəlli verib. Qurdun pəncəsi ilə yerə yıxılan eşşək, "Bilirəm, bilirəm sən canavar değilsən. Arxamla oynama, qıdıxanıram. Əz zərafətini isə heç xoşlamıram" deyib at canavar iti dişlərini eşəyin buduna keçərək böyük bir parça qoparıb ağrıdan yerə yıxılan eşəyin dili tutulub bildiyi eşəkcəni qorxudan unudu qurd eşəyin boynuna bura burasına hücum edib eşəyin hər yerindən qan püskürməyə başlayıb və o zaman "A, canavar imişdi"yə bağırmağa başlayıb qurd onu parçaladıqca o da dil tutduğundan "A, o imiş" o o i a i t bağırıb inləyib eşəyin ağrıtsısı bütün dağadaşa yayılıb bütün eşşəklər bunu eşidib a i a i bax o gündən sonra biz eşək milləti danışmağı, söz deməyi unutmuşuq. Hər hissimizi, düşüncəmizi ağrıtı ilə başa salmağa başlamışıq. O köhnə nəslərin onun eşək təhlükə quyruğuna çatana qədər özünü aldatmamış olsaydı bax onda biz də danışa biləcəydik. Ah biz eşşəklər, ah biz eşşəklər. A, i, a, i səsləndirdi Sərxan Düstəmov.